Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Oktyabrın 11-nə olan hava prognozu açıqlanıb. Milli Hidrometeoroloji Xidmətindən ölkə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 17-19 dərəcə isti olacaq. Bakıda gecə 13-15 dərəcə isti, gündüz 17-19 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcədə isti, gündüz 3-8 dərəcə isti olacaq.